Gecə yarısı polislə narkotik maddə satmaqda şübhəli bilinən şəxslər arasında silahlı insident olub. Bir nəfərin yaralandığı hadisə paytaxtın Yasamal rayonu Zivərbəy Əhmədbəyov küçəsində baş verib. Daxili İşlər Nazirliyindən Xəzər xəbərə bildirilib ki, əməliyyat gecə saat 3:44 radələrində keçirilib. Hər şey isə bir zənglə başlayıb. Prius markalı avtomobildə narkotik maddənin olması ilə bağlı əməliyyat məlumatı daxil olan kimi əməliyyatçılar həmin avtomobilin sürücüsünə saxla işarəsi veriblər. Sürücü əksinə saxlamayıb hadisə yerindən yayınmağa cəhd edib və bu zaman avtomobil maniyə dəyərək dayanıb. Dayanandan sonra isə həmin şəxslər avtomobildən düşərək polisə müqavimət göstərməyə başlayıb. Bu zaman əməliyyatçılar xidməti silahdan həmin şəxslərə atəş açıblar, hətta güllə izi belə avtomobildə var və bundan sonra avtomobilə baxış keçirilib. Avtomobilə baxış keçirilərkən həmin şəxslərin elə bu Toyota Prius markalı avtomobildən müxtəlif növ narkotik maddələr və digər əşyalar avtomobildən aşkar edilərək götürülüb. Polis tərəfindən xidməti tabel silahı ilə xəbərdarlıq atəşi açılmaqla əvvəllər məhkum olunan Bəxtiyar İsmailov və Əjdər Əjdərov saxlanıblar. Ayağından xəsarət alan Əjdər Əjdərov xəstəxanaya yerləşdirilib. Polisdən verilən məlumata görə avtomaşında satış məqsədi ilə daşınan müxtəlif çəkilərdə qablaşdırılan heroin, psixotrop maddə olan metamfetamin, güclü təsir edici dərman preparatları aşkarlanıb. Faktla bağlı cinayət işi başlanıb. İstintaq davam etdirilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.